صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. قل هو الله أحد، الله الصمد، لم يلد ولم يولد ولم يكن له كفوا أحد. اللهم صل على محمد وعلى آله. Tüm şahitlerimize rahmet. O cümlede kubadırların olan şahitlerimize, kubadırların olan şahitlerimize Allah rahmet Eşidin qəlbimin qürur səsini, qəhrəman yurdumun, qəhrəman oğlum, yazdı qəhrəmanlıq sənnaməsini. Salam, xoş gördük sizlərim, əziz və dəyərli tədbir iştirakçılarım, hörmətli qonaqlar. Bugün biz buram 1-ci Qarabağ müharibəsində 1992-ci il 6 avqust tarixində Qubadlı rayon Qaracalı kənd inzibati ərazi idarəsi üzrə nümayəndəliyindən şəhid olmuş 13 nəfər hərbiçimiz, milli qəhrəman Ağayev bəylər Tapdıqoğlu, Quliyev Qabil Orucoğlu, Ağayev Şirin Tapdıqoğlu, Əliyev İlham Əhmədoğlu, İsmayılov Vidadi Ağalaroğlu, Eminov İsmayıl Aslanoğlu, Həsənov Vahid Məhərrəmoğlu, Əhmədov Nahid Həmidoğlu, Əliyev Mehman Vəlişoğlu, Hümbətov Məhiyyətdin Məhərrəmoğlu, eləcə də 12 nəfər mülki şəhidimiz, Abdullayev Zahid Köçəroğlu, Abdullayev Köçəri İslamoğlu, Abdullayeva Roza Nəsib qızım, Əliyeva Minayə İslam qızım, İbrahimova Zülfinaz Qurban qızım, Rüstəmov İsmayıl Hüseynoğlu, Əliyev Telman Əlişoğlu, Şirinov Həşim Həsənoğlu, İbrahimov Yəhya Fətişoğlu, Qasımova Şüşə İman qızım, Məmmədov Həsənxan Dünyamalı oğlu və Məmmədova Xeyrənsə Məhərrəm qızının anım gününə həsr olunmuş tədbirini qeyd etməyə toplaşmışıq.
Hörmətli qonaqlar və dəyərli tədbir iştirakçılarım, gəlin ilk öncə vətənimizin azadlığı, torpaqlarımızın bütövlüyü uğrunda canından keçmiş bütün şəhidlərimizin, eləcə də Qaracallı kənd inzibati ərazi dairəsi üzrə nümayəndəliyindən şəhid olmuş 13 nəfər hərbiçimizi və 12 nəfər mülki şəhidimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah rəhmət eləsin. Bugün anım gününə toplaşdığımız 9 şəhidimiz, həmçinin Azərbaycanın milli qəhrəmanları, Qubadlı şəhər sakini Məmmədov Aqil Səmədoğlu, İşıqlı kəndindən Əliyev Ələkbər Həsənoğlu, Muradxallı kəndindən Atakşiyev Aslan Qabiloğlu da eyni gündə 1992-ci il avqustun 6-sı qəhrəmanlıq göstərərək şəhid olmuşlar. Onlar Laçının azad olunması uğrunda Səfiyan, Türkiyə, Fərcan, Xanalı kəndlərdə döyüşmüş, sonda Suarası kəndində gedən ağır döyüşlərdə qəhrəmancasına şəhid olmuşlar. Qaracallı kənd nümayəndəliyindən olan 9 şəhidimiz 8-i Qarağac kəndində, biri isə Qaraqişlər kəndində dəfn olmuşdu. Əziz həmyerlərimiz, bildiyimiz kimi Respublikamızda şəhid ailələrim, Qarabağ əlillərim, onların problemləri daim diqqət mərkəzindədir. Azərbaycan son 30 ildə olduğu kimi vətən müharibəsindən sonra da Azərbaycanın müstəqilliyi uğrunda canını fəda etmiş şəhidlərimizin ailələrinə və müharibə iştirakçısı olmuş şəxslərə diqqət və qayğı ölkəmizdə yüksək səviyyədədir. Azərbaycan Respublikasının prezidenti Ali Baş Komandanımız Cənab İlham Əliyevin və 1-ci Vitse-Prezident Mehriban xanım Əliyevanın müvafiq göstərişlərinə əsasən dövlət qurumları şəhid ailələrinin problemləri ilə yaxından maraqlanır, problemlərinin aradan qaldırılması üçün mütəmadi olaraq tədbirlər həyata keçirilir. Belə ki, şəhidlərə qəbir üstü abidələrin və xatirə komplekslərinin yaradılması, şəhid adlarının küçələrə, meydanlara, müəssisələrə və mədəniyyət ocaqlarına verilməsi haqqında qanun dəqiqliklə icra olunur. Başda Cənab Malik İsaqov olmaqla Qubadlı rayon icra hakimiyyəti də öz növbəsində vətənimizin azadlığı uğrunda canından keçmiş şəhidlərimizin ailələrinə öz qayğısını əsirgəmir. Onların ən kiçik problemlərinin belə həll olunması istiqamətində işlər görülür. Eyni zamanda müntəzəm olaraq şəhidlərin xatirəsini yad etmək məqsədi ilə mədəni kütləvi tədbirlər, anım mərasimləri keçirilir. Şəhidlərin xatirəsini əbədiləşdirmək məqsədi ilə onlara xatirə barelyefləri, abidələr ucaldılır. 44 günlük vətən müharibəsindən sonra da cənab başçı Malik İsaqovun dəstək və qayğısı ilə Qubadlı rayonunda milli qəhrəmanlar Əliyar Əliyev, Kərəm Mirzəyev, Vasili Əliyev, Aqil Məmmədov, Bəylər Ağayev və milli qəhrəman Əliyar Əliyevin sürücüsü Əlisadət Ağayevin və Həsən Qorxmazın qəbir üstü abidələri yenidən götürülüb, eləcə də Mullu kəndində Həcər xanımın qəbir üstü abidəsi bərpa olunub. Qəbir üstü abidələrin bərpası hələ də davam edir. Yaxın gələcəkdə digər şəhidlərimiz üçün də nəzər tutulur. Qubadlı rayon icra hakimiyyətinin başçısı, çox hörmətli cənab Malik İsaqovun diqqət və qayğısı sayəsində Sumqayıt və digər şəhərlərdə də müntəzəm olaraq bu işlər yerinə yetirilir. Vətən müharibəsi şəhidlərinin, eləcə də 1-ci Qarabağ müharibəsi şəhidlərinin xatirəsini əbədiləşdirmək üçün xatirə lövhələri paralelifler hazırlanır. Elə bugünkü tədbir də həmin qayğının fariz nümunəsidir. Bütün bu diqqətə görə rayon rəhbərliyinə öz dərin minnətdarlığımızı və təşəkkürümüzü bildiririk. Hörmətli qonaqlar və dəyərli tədbir iştirakçıları, elə bu məqamda istərdik ki, çıxış üçün ilk olaraq sözü Qubadlı rayon icra hakimiyyətinin başçısının müavini hörmətli Allahverdi müəllim Haqverdiyev edirəm. Hər birinizə Malik müəllim salamları çatdırıram. Bütün şəhid ailələrinə, burada iştirak edənlərə, eləməyənlərə rayon icra hakimiyyəti başçısı hörmətli Malik müəllim başsağlığı verin. Doğrudan da Allah rəhmət eləsin. Bir Qaracallı icra nümayəndəsində 25 şəhid olub. Bilirsiniz ki, Qubadlı rayonun 1993-cü ilə qədər 120 km sərhədi vardı. Bir qarışda biz torpaqlarımızı itmədik. Bizə hücum gəldi Cəbrayıl tərəfdən, Qubadlı tərəfdən. 120 km sərhədi bizim belə qəhrəmanlarımız, şəhidlərimiz qorudu. Allah hamısına rəhmət eləsin, başda Əliyar Əliyev olmaqla. Bu kənddən 9 şəhid bir gündə oldu. Allah rəhmət eləsin, Nəsib müəllimə, Oruç müəllimə Allah rəhmət eləsin. Onların həyatından bunlar dəxil olur, mən iştirak eləmişim orada. Çox bir faciədir, 3 kənddən, bir nümayəndələrdən 25 şəhid olar.
qrupunda bir milli qəhrəman Ağayev bəylər Tapdıq oğludur. Bir evdən iki nəfər, üç nəfər şəhid, mən bunların hamısını tanıyıram, hamısının qarşısında baş əyirəm. Doğrudan da bizim belə bir arzımız vardı ki, həməşə torpaqlar işğaldan azad olunsun, biz öz yurdumuza qayıdaq, gedib kətdə ziyarət eləyək. Bizim əhali 93-də bəyin işğal olundan sonra Azərbaycanın 42 rayonunda məskunlaşdı. Əhalimizin çoxu Bakıda, Sumqayıt şəhərində məskunlaşmışdır. Biliriz ki, Sumqayıt şəhərində 31 avqustda biz şəhidlərimizi ziyarət eləyəndə, Bakıda ziyarət eləyəndə həməşə bir arzımız olmuşdu. Gələn bu tədbirləri biz orada keçirdik. Oradan da bel oldu. Hörmətli prezidentimizin dəmir yumruğu bunun iradəsi sayəsində Allah şəhidlərimizə rəhmət eləsin, şəhidlərimizin qanı bahasına, qazilərimizin canı sağ olsun, onların köməyi ilə o qazilərdən burada da iştirak edib. Allah onların canı sağ olsun. Onların köməyi ilə 2020-ci ildə 44 günlük müharibədə torpaqlarımız işğaldan azad olundu. Sizin kəndinizin adamları da getdi, qəbir ziyarət elədi. Bu böyük bir arzu idi ki, biz arzumuza yetişmişik. İndi artıq bir sözcük hörmətli prezidentimizin rəhbərliyi ilə, bizim milli ordunun köməyi ilə, ordumuzun köməyi ilə Azərbaycanın ərazi bütövlüyü tam təmin olunmuşdur. İndi abadlıq, bürüzül işləri gedir. İndi bizim Zilanlı kəndi, Mahruzlu kəndi, sonra bu rayonda, başqa kətlərdə hamısı köçüb gedəcək 2024-ün axırı, 2025-ün əvvəlində. Rayon rəhbərliyinin belə qəti fikri var ki, rayonda böyük bir abidə uzaqda bütün şəhidlərin hamısının şəkilləri, onların əbədi adları olsun ki, bütün şəhid əlləri rayona girəndə birinci onları ziyarət eləsin, gəlsin. Və aparıcı qeyd elədi, Qubadlı rayonu işğaldan azad olandan sonra hörmətli cənab başçı məni çağırdı. Dedi, neçə şəhid var, milli qəhrəmanımız var Qubadlı. Mən dedim, 4 milli qəhrəmanımız var. Onların qəbrüstü abidəsini düzəltdi, apardı, qoydu. Eyni zamanda Həsən Qormazın qəbrüstü abidəsi götürüldü. Bundan başqa bizim Əliyar Əliyevin sürücüsü vardı, Açıda Ağayevin, onun qəbrüstü abidəsi düzəldildi. Bizim xalq qəhrəmanı Həzərin qəbri düzəldi, eyni zamanda Qaçaq Nəbi ilə bir yerdə, onun Moğlu kəndində dedim. Bu işlər gedir. Biz qürur duymalıyıq ki, bizim belə şəhidlərimiz var. Biz onları anırıq. Baxın, siz görürsünüz ki, 1992-ci ildə 30 il keçir. 92-ci ilin avqust ayıda ilə, 93-ün avqust ayıda bizim rayon üçün çox belə bir faciəli bir gün oldu. 93-də rayon işğal olundu, şəhidlərimiz oldu. Bu şəhidlərin də bəziləri 93. Eyni zamanda 92-ci ildə də bax belə şəhidlərimiz olub. Qubadlı bu şəhidlərin hesabını ilə bir qarış torpağını vermədi. Bunu bütün Respublika bilir, bütün Azərbaycan bilir, bütün Qubadlı xalqı bilir ki, 120 kilometr Ermənistanla olan sərhədimizdən bizə bir erməni hücum eləmədi. Çox sağ olsun onların anaları, Allah onların atalarına, şəhidlərin valideynlərinə rəhmət eləsin. Onların bəziləri bu günü görmədi. Ancaq onu görənlər var, indi gedib bizim o qəbrüstü abidəni ziyarət edir, gəlir. Sağ olsun hörmətli prezidentimizdir, şəhid elərinə həmişə diqqət və qayğı göstərir. O həmişə də çıxışlarında deyir ki, bax, baxırsın nə qədər Azərbaycan güclü olsa, nəyimiz olsa da bu torpaqları o qəhrəmanlar, əskərlər alır. O Azərbaycan bayrağını yuxarı, o bizim soldatlar qaldırır. Oradan da bu belədir. Biz onların qarşısında baş əyirik, hər bir özə Allahdan səbir diləyirəm, Allah onlara rəhmət eləsin. Bu, hər birimizin uşaqlarımızdır, övladımızdır, qardaşımızdır. Biz fəxr edirik ki, bizim bu vaxtımızda belə şəhidlərimiz var. Kim deyir şəhidlər ölür yalandır? Şəhidlər torpağa yeni can verir. İllərdir yaralı idi Qarabağ. Şəhidlər, qazilər ona can verir. Tarix unutmuyor qəhrəmanları. Bu gün Qarabağda dastan yazıldı. Vətən torpağına göz dikənlərin alnına əbədi damğa basıldı. Vətənə canını qurban deyərək ölümsüzlük yolunu seçdi şəhidlər. Torpağı düşməndən azad edərək ömürlük tarixə keçdi şəhidlər. Ömürlük tarixə keçdi şəhidlər. Allah Qubadlı cəmaatından hamısından razı olsun, başçıdan da razı olsun. Allah hamısından razı olsun, canları sağ olsun. Hamısından razıyam. Allah şəhidlərə rəhmət eləsin. Bütün şəhidlərimizin hamısının anasının yanında başlayıram. Hamının Allah səbrin versin. Çox sağ olun, çox var olun ki, şəhidləri anırsınız. Allah sizdən razı olsun. Çox
Çox sağ olun, çox var olun. Mamır nədir? Lal daşına dönərəm. Pərvanə tək gecə, gündüz dolanıb. Ana yurdum, mən başına dönərəm. El yolunda mayaq olar gözlərim. Ürəklərə təsəllidir sözlərim. Bu torpaqda qalmaq üçün izlərim. Həm yazına, həm qışına dönərəm. Vətən üçün şimşək kimi çaxlan. Al qanları su yerinə axılan. Məzarları ayaq altda yox olan. Oğulların baş daşına dönərəm. Oğulların baş daşına dönərəm. Mən bugün Mədinə xala qarşısında, Səmaya bacı qarşısında, Xalidə qarşısında bir daha tam məsuliyyətlə çıxış edərək həmin dövrün hərbi siyasi vəziyyətini təhlil edərək bir daha bəyan edirəm ki, 32 il bundan əvvəl 92-ci il avqust ayının 6-sında Müdafiə Nazirliyi Baş Qərargah rəisinin əmr və göstərişi əsasən indiki Qaçın rayonunun su arası qızartı strateji əhəmiyyətli yüksəkliyi tutmaq üçün tapşırıq almışdıq və o tapşırıq icra olunmalı idi. Hansı ki, həmin dövrdə indiki 44 günlük müharibədə xüsusi təyinatlarının kəşfiyyat qrupunun həyata keçirdiyi indiki əməliyyatı, həmin dövrü mən belə deyərdim ki, bax bu uşaqlar, bu qaraarşı uşaqları, bu batalyon hərbistlərin bu qrupu yerinə yetirildi. Onlar iki qrupdan ibarət olaraq hərəkətə keçmiş İntiqam Məmmədovun başçılığı ilə bir qrup, Dağbəy Məhiyyədinovun hərbistlə komandiri başçılığı ilə ikinci bir qrup, kiçik heyətdən ibarət həmin istiqamətdə hərəkətdə olmuş, lakin düşmən xüsusu ilə üzbəyüz çıxmışlar və qeyri-bərabər döyüşdə həmin bu şəhidlərimiz, adları çəkilən şəhidlərimiz şəhid olur. Mən bugün yenə də böyük qürur hissi ilə demək istəyirəm ki, həmin dövrün işğalda olan torpaqlarımıza son müzəffər Ali Başkomandanın hörmətli Prezident İlham Əliyevin başçılığı və göstərişi əsasında hərəkət olunmuş Azərbaycan torpaqları tam öz suverenliyin, ərazi bütövlüyünü bərpa etmiş və 92-ci il, yəni 1-ci Qarabağ, 2-ci Qarabağ 30 illik çəkilən bu müharibə son qoyulmuşdur. Və bugündən sonra mən arz edərdim ki, belə bir kompleks, onlar şəhid olduğu o cənnət məkan yerdə su arası istiqamətdə, bilirsiniz də su arası indi Ermənistana keçən yolun böhrüdür. Həmin Ermənistana təzə yol açdılar, keçid məntəqəsi qurdular, həmin məntəqənin o yüksəkliyidir. O yüksəkliyi həmin vaxtı tapşırıq verilmişdi. Mən arz edirəm ki, orada belə bir kompleks qurulsun və biz də elə o ailələr də orada iştirak edir. Yenə bir daha şəhid ailələrin qarşısında baş əyirəm. Anım günü üçün yığılan bütün hamıya təşəkkür edirəm. Bugün bizim üçün çox çətin günü. Bir gündə kiçik bir kətdən 8 dənə dostumu sirrini paylaşdıran, oturub durduğun 8 nəfərin bir gündə şəhid oldu. Bizim kəndimizin çox ağır günüydü. Onlar bizim əzizlərimiz idi, qardaşımız. Allah hamısına rəhmət eləsin. Qalanlara təşəkkür edirəm. Dişmin görməsək də buyurub Quran cənnətdə əbədi yaşar şəhidlər. Çatdırın, hayqırın, yayın hər yana. Deyin düşmənlərə sağdır şəhidlər. Yağı türkəs gəlin gördü meydanda. Kimisə bata bilməz ulu bozqurda. Sırğı eləsinlər hər an qulaqda. Deyin düşmənlərə sağdır şəhidlər. Bir də tutmasınlar yurdumun adın. Gördülər ordumun əlinin dadın. Qırmışıq onların qolun qanadın. Deyin düşmənlərə sağdır şəhidlər. Üç rəngli bayrağa
büküldü nəşlər. Doğdu səngərlərdə yanar günəşlər. Vətən andı ilə vurdu ürəklər. Deyin düşmənlərə sağdı şəhidlər. Deyin bir əbədi yaşar şəhidlər. Damarında haç qanı olmayan insan qəhrəmanla bilmək. Qəhrəmanların əbədi var Azərbaycan. Çıxış üçün söz verdi şəhid bacısı Xalidə xanım Quliyevə. Hamısı ürəyimiz, ciyərimiz, yaxınlarımızdır. Yəni, bugünləri şəhidlərin 32 ili tamam olur. Mən belə şəhidlərim, belə qardaşlarım, belə balalarına fəxr edirəm. Allah rəhmət eləsin bütün şəhidlərə. Sağ olsun icra hakimiyyətimiz, Allah verdi müəllim. Yəni, təşkil edirlər. Bizi hər dəqiqə yığırlar bu tədbirə, iştirak edirik. Düzdür, çətin işdir. Böyük faciədir. Bir kənddən 8 nəfər. Həmzəli kəndindən 1 nəfər, Işıqlı kəndindən 1 nəfər, Buratandan 1 nəfər. Amma bir kənddən 8 nəfər bir həyətə yığılmağı çox faciədir. Yəni analar, bacılar bir-birinə qarışmışdı. Çox çətin, çox vəziyyətlər çatar çatmaz hərəmiz bir tərəfdən. Allah hamısından razı olsun, hamısına kömək dursun. Allah yenə də deyirəm, tüm şəhidlərə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bunların valideynlərinin demək olar ki, əksəriyyəti rəhmətə gedib. Bir-iki nəfərin valideyni durur, onlara da Allah rəhmət eləsin. İçində mənim atam olmaq şərti ilə, atam olduğuna görə demirəm. Çünki mənim atam böyünkü gündə yəni, vəfat eləyib. Allah verdi müəllim, ona görə ki, birdən yaddan çıxar. Yəni şəhid, balası şəhid olan günü atam rəhmətə getdi. Allah bütün ölənlərə rəhmət eləsin. Yəni atam da əlindən gələni elədi. Öz həyətimizdə götürüldü bu şəhidlər. Bir daha deyirəm, Allah bütün ölənlərinizə rəhmət eləsin. Əziyyət çəkmisiniz, gələn ayaqlarınız var olsun. Allah rəhmət eləsin. Qürur duyuram. 322 nömrəli məktəbin direktoru əkil göndərib. Bu yaxınlarda onlar tədbir keçirəcəklər. Yəni qardaşım da orada abidəsiz adı qoyublar, nə bilim. Yığışacaqlar. Sağ olsun Talih müəllimi kollektivi ilə. Yəni bütün şəhid anaları, bacıları adından təşəkkür edirəm. Yəni adını çəkib göndərib. Bir daha sağ olun, çox sağ olun. Həyəcanlıyam, bağışlayın, üzrü hesab edirəm. Allah hamınızdan razı olsun. Sağ olun. Əziz həmkəndlilər, hörmətli qonaqlar. Hər birinizi ürəkdən salamlayıram. Bu gün biz 92-93-cü illərdə həm hərbi, həm də mülki şəhidlərimizin anım tədbirinə toplaşmışıq. Bu tədbirdə söz demək həm çətin, həm də şərəflidir. Çətindir ona görə ki, öz qanları, canları ilə torpağımızın bütövlüyü uğrunda, torpaqlarımızın, vətənimizin suverenliyi uğrunda mübarizə aparan insanlar aramızda yoxdur. Biz buna çox təəssüf eləyirik, təəssüf hissi keçiririk. Şərəfli də ona görə ki, bugün onların qan tökdüyü, şəhid olduğu, ən yüksək zirvəyə qalxdıqları şəhidlik zirvəsi adı altında olan o torpaqlarımız azaddır. Mənfur düşmən, xain, nankor, çörəyimizi yeyib, suyumuzu içən, buna mən insan demərəm, bir toplum dəmir yumruğun nəticəsində həmin igidlərimizin, zabitlərimizin və ali baş komandanın uzaq görən siyasəti nəticəsində torpaqlardan qovuldu. Düşünürəm ki, burada iştirak edən yoldaşlar, o cümlədən bütün Azərbaycan xalqının qəlbində şəhidlərimiz, bütövlükdə bütün Azərbaycan şəhidlərinin xatirəsi əzizdir. Heç zaman yaddan çıxmayıb və bundan sonra da yaddan çıxan deyil. Mən bir daha bütün Azərbaycan şəhidlərinə Allahdan rəhmət diləyir. Onların qəbri nurla dolsun deyirəm. Əziz şəhidlərimizin əziz doğmaları,
Müharibə fəciədir, müharibə dəhşətdir. Bax elə bircə gündə elimizin, obamızın iki cəngavər qəhrəman oğlanları bircə gündə vətən üçün öz əziz canlarını vətənə qurban elədilər. Şəhidlərimiz təkcə bizim elimizin, obamızın yox, xalqımızın şəhidləridir. Hər birimizin qürurumuzdur, hər birimizin fəxridir. Şəhid doğmalarına təsəlli üçün heç bir söz tapa bilmirəm. Çünki o söz yoxdur. Bir təsəllimiz var. Şəhidlərimizin hamısının qanın bizim şanlı ordumuz aldı. Hər şəhidin əvəzinə düşmənlərimizin yüzlərlə zibillərin məhv elədilər. Özlərin cəngavər sayanları hamısını məhv elədilər, hamısını diz çökdürdülər. Şəhidlərimizin qanı Azərbaycanın işğaldan azad olunan həm o torpaqlara, həm Qarabağımıza hamısı şəhid qanı səpilib. Adam deyir, ay Allah, mən ora gedəndə mən necə rahat gəzim ki, şəhid qanı taftalamayım. Yenə də deyirəm, şəhidlərimizin bir təsəllimiz var ki, bizim güclü ordumuz şəhidlərimizin hamısını qanını aldı. O ordumuz ki, həm düşmənlərimizin, həm düşmənləri sevən, onların tərəfləri olan güclü dövlətlərin hamısını elə bir dərs keçdi ki, artıq onlar demək olar ki, Azərbaycanın qələbəsini həzm eləyə bilmirlər. Çünki bayquş həmişə qaranlıq sevər. Bayquş gözəlliyi sevə bilməz. Azərbaycan gözəldir, torpaqları da gözəldir, döyüşçüləri də bütün dünya göstərdi ki, Azərbaycanın bir əskəri düşmənlərimizin yüzlərlə əskərinə bəs eləyir. Bu da ordumuzun gücü nəticəsində oldu. Murovla durdun qoşa, əhsən sənə min yaşa, sən layiqsən alqışa, adlı sanlı ordumuz, bizim şanlı ordumuz. Yolun dağ, dərə, çətin, biraz da dayan mətin, fəxrisən biz millətin, adlı sanlı ordumuz, bizim şanlı ordumuz. Aman vermə düşmənə, zaman vermə düşmənə, güman vermə düşmənə, adlı sanlı ordumuz, bizim şanlı ordumuz, bəli. Bu ordumuzun sayəsində bütün şəhidlərimizin, cəngavər oğulların, qəhrəmanlarımızın hamısını qanını aldı. Yaşasın Azərbaycanın güclü ordusu. Allah hər birinizə, şəhidlərimizin hər birinə rəhmət eləsin, hər birinizin qarşısında baş əyirəm. Üçün söz verilir şəhid bacısı Dursun xanım İsmailovaya. Bugün bu tədbiri qurub yaradanlar sağ olsunlar. Nə deyə bilərik? Bugünkü günü biz nə çəkirik, nə bilirik, onu biz özümüz bilirik. Yəni 93-cü ilində bugünkü, 92-nin bugünkü gününü. Allah icra başçısından bu tədbiri düzüb yaradanlardan çox sağ olsunlar. Allah razı olsun. Bütün şəhidlərimizə, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Cəmi şəhidlərimizin yeri nurla dolsun. Bütün Azərbaycan şəhidlərinin analarına Allah səbir versin. 92-də olan şəhidlərin valideynlərinə, ölənlərə, rəhmət qalanlara Allah səbir versin. Cəmi, Ali Baş Komandanımız sağ olsun. Cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Bir bacı üçün çətindir bugün demək, danışmaq. Allah hər birimizə səbir versin. Hər birimizə səbir versin. Çox sağ olun, Allah razı olsun. Çox sağ olun. Çünki gün bizim hər birimizin yaddaşında silinməz izlər var. Şəhidlik nədir? Şəhidlik vətən, torpaq, böyük amallarında öz canının
qurban verərək gələcək nəsillərin xoşbəxtliyini nəb bağışlamaqdır. Şəhidlik uca bir zirvə olmaqla bərabər həm də böyük bir məktəbdir. Elə bir məktəbdir ki, o məktəb bu gənclərə və bizim hamımıza mərdliyi, cəsurluğu, ikidliyi, canından və qanından keçməyi öyrədir. Bugün qürurla danışdığımız və hər gün, hər dəfə şəhidlərimizin qəbirlərini, məzarlarını ziyarət edərkən bir daha onların bu vətən üçün, bu millət üçün, bu el üçün gördüyü işlər və tökdüyü qanlar bizə bəlli olur. Bugün fəxrlə qeyd etdiyimiz və bütün Azərbaycan, bütünlükdə Azərbaycan qürur duyur bu şəhidlərimiz. Əbədi olaraq bu xalqın qəlbində yaşayır, yaşayır və yaşayacaqdır. Nəhayət 2021-ci ildə erməni işğalçılarından azad olunmuş, onların qanı tökülmüş o torpaqlar artıq onların ruhunun şad olması və bir daha bu vətən üçün, bu millət üçün qan tökməyin bir daha halal və müqəddəs olduğu açıqar, aydın, hakim. Və bir daha qeyd eləmək istəyirəm ki, artıq torpaqlarımız bütöv olaraq işğaldan azad olunur. Bu, zucur şəhid oğlanlarımızın, şəhidlərimizin, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Və ordumuza qorusun. Yaşasın Azərbaycan ordusu, yaşasın Ali Baş Komandan. Onun rəhbərliyi ilə bütün torpaqlarımız bugün işğaldan azaddır. Yaşasın Azərbaycan ordusu, yaşasın Azərbaycan dövləti və Azərbaycan dövlətçi. Qoy o dəmir yumruq həmişə zirvələrdə olsun. Allah rəhmət eləsin şəhidlərə. Sağ olun. Aziz yoldaşlar, bu döyüşçülər hamısı mənim döyüşüm başlandı. Allah hamısına rəhmət eləsin. Onların bütün hərəkəti, bütün mərdliyi, bütün məfəndir, hamısı mənim gözümün qarşısında gündə canlı olur. Allah gənə onlara hamısına rəhmət eləsin. Allah səbr versin hamısına. Valideynlərinə, bacılarına. Əsət, mənim sözümü. Təbəssümü yandıran, baxışı donan şəhid. Deyim sizə bilərsiniz, Laçında dayanmışıq. Müharibə bitibdir, qələbə qazanmışıq. Qazanmışsınız. Qazanmışıq siz şəhid olduğunuz o torpağı. Dalğalanır Qubadlıda Azərbaycan bayrağı. Dalğalanır Qubadlıda Azərbaycan bayrağı. Əziz qonaqlar və dəyərli tədbir iştirakçılarım, yekun olaraq sonda çıxış üçün söz verilir kənd sakini Rəhim müəllimə. Buyursun Rəhim müəllim. Burada toplaşan sakinlərimiz və digər qonaqlar, hamınızı salamlayıram, hamınızı çox sağ olun deyirəm. Mən bizim kənddən bir gündə şəhid olsa da, ümumiyyətlə bunların üzrə 25 dənə şəhidimiz var. 1992-1993-cü ilin avqustları bizim nümayəndəlik üçün çox faciəli gün oldu. 93-cü ildə 11 nəfər şəhid olubdu, 12 nəfər bağışladı. Və
6 avqustda 9 nəfər şəhidimiz nəfərimiz şəhidimiz. Allah bütün şəhidlərə rəhmət eləsin. Onların əzizlərinə, yaxınlarına baş sağlığı. Allah onlara səbir versin. Bu günlər bu tədbirin keçirilməsində rayon icra başçısı Malik Səbulov təşəbbüsü ilə, göstərişi ilə bu tədbir həyata keçmişdir. Şəhidlərimizin mərasimi, yəni ümumi nümayəndəliyi. Yəni nə qədər şəhidimiz var, bir nəfər şəhidimiz 2003-cü ildə şəhid olubdur, Ümbət olub, Məhiyyəddin, Məhərrəm oldu, Qaracalı şəhidindən. 25 nəfər sakinimiz rəhmət edir. Mən bütün şəhid ailələri adından, əzizləri adından, bilirlər bura toplaşan hər bir kəsə öz minnətlarımı bildirirəm. Özə gələn bura adamların ayaqları var olsun, Allah onların canını sağ eləsin. Hamıza çox sağ ol deyirəm, şəhid ailələrinin hamısına yenə deyirəm, Allah səbir versin, qarşılarına şəhidəm bütün şəhidlərimizi. Çox sağ olun, Allah razı olsun. Bu vətən naminə varsa ölən kim, həmişə bizimlə yaşayacaqdır. Ən uca zirvədə qərar tutub o, şəhidlik adını daşıyacaqdır. Bu adım önündə baş əyirəm mən. Durub üz tutduğum qibləgahımdır. Dünən özlərini şəhid edənlər, üzümə açılan xoş sabahımdır. Bu vətən naminə, bu xalq naminə, ölümün üstünə düz gedən şəhid, açılan qibləyə, açılan topa, gəlib sinəsini tuş edən şəhid. Sənin axıtdığın hər qətrə qanın bugün vətən boyu açan çiçəkdir. Bu vətən naminə çəkdiyin nərə, bil ki, tarix boyu səslənəcəkdir. Sinən süpər oldun içə gülləyə, haqqa çıraq oldun ölməzliyinlə. Ey şəhid qardaşım, siz bu millətə ölməzlik gətirdiniz. Ölməzliyinlə, ölməzlik gətirdiniz. Ölməzliyinlə. Bismillahirrahmanirrahim. Elhamdülillahi rəbbil aləmin. Ar-Rahman, Rahim, Rahim, yəkən abdi və yəkən əstəyin, ehtinə sıratən müstəqin, sıratən ləzinə, əl-əmtə, əleyhim, qaydın, maqdur, əleyhim, mələdəqin. Bismillah, Rahman, Rahim, mələdəl yəqəhəd, Allah qüsanəd, ləm yəndik, ələm yələd, ələm yəqəhəd. Allah Allah, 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 Allah